Dövlət Turizm Agentliyindən bildirilib ki, təşkilatın bu layihəsinin əsas məqsədi kənd ərazilərində turizmin inkişafı üzrə ən yaxşı nümunələri üzə çıxarmaq, həm də uzun illər boyunca öz unikallığını, mədəni tarixi irsini qoruyan, bununla yanaşı həm də müasir turizmin tələblərinə cavab verən kəndləri aşkarlamaqdır. 2020-ci ildə Xınalıq Orta Əsr Dağ kəndi adı ilə UNESCO-nun Ümumdünya İrsinin ilkin siyasına daxil edilir. Hazırda UNESCO-nun Ümumdünya İrs siyasına daxil edilməsi üçün nominasiya failinin yazılması prosesi davam etdirilir. Dövlət Turizm Agentliyinin mütəxəssislərinin hazırladığı və ilkin siyahıya daxil edilmiş sənəddə kəndin qədim dili, köçəri yaşayış tərzi, Qafqaz dağlarındakı qədim memarlıq ənənələri və Xınalıq icmasının təbiətlə harmoniyalı şəkildə yaşayış tərzi, onun müstəsna ümumbəşəri dəyərləri kimi qeyd olunur. Dəniz səviyyəsindən 2300 metr yüksəklikdə yerləşir təxminən Xınalıq kəndi və çox gözəl, əsrarəngiz bir təbiətə malikdir. Xınalıq kəndi dünyada yeganə kənddir ki, özünə məxsus dili var, öz dillərində danışırlar buradakı insanlar. Xınalığın özünə məxsus həm də memarlıq üslubu var, yəni burada evlər xüsusi bir formada tikilir, bir-birinin üzərində tikilir. Bu da çox sərt qış mövsümü olan bir kənddə insanların öz evlərində istiliyi qorunması üçün çox önəmli bir tərzdir. Xınalıq sakinləri hələ də köçəri həyat tərzini davam edən insanlardır. Bu kənd həm də qədim zəngin bir tarixə malikdir. Burada çoxlu tarixi abidələr var. Elə indinin özündə də Dövlət Turizm Agentliyi tərəfindən burada arxeoloji qazıntılar aparılır. Çoxlu tarixi nümunələr aşkarlanır ki, onların bir qismi də hazırda elə Xınalıqda olan Dövlət Tarix Memarlıq və Etnografiya Qoruğunun elmi fondunda gələn turistlərə nümayiş etdirilir. Xınalıq həm də dini abidələri ilə zəngin bir kənddir. Burada çoxlu pirlər, ziyarətgahlar var. Hətta orada özünün bir ateşgah adlandırılan bir abidə var ki, orada da daim alov yanır, yəni ateşgahı olan bir kənddir. Ümid edirik ki, bunun sonunda Dünya Turizm Təşkilatının elan etdiyi müsabiqənin nəticələri açıqlananda biz Xınalığın adını dünyanın ən yaxşı turistik kəndləri siyasında da görə biləcəyik. Qeyd edək ki, Ümumdünya Turizm Təşkilatının keçirdiyi müsabiqənin nəticələri bu ilin sonuna dək Mərakeşdə keçiriləcək 24-cü illik sessiyada elan olunacaq. Müsabiqədə ən yaxşı turistik kənd nişanını qazanan kəndlər modernləşmə proqramına daxil ediləcək.